Salam əziz fermerlərimiz, hər birinizi Xaçmaz başçılığı olaraq Xaçmazın gilas bağlarını salamlayırıq. Hal-hazırda bir bağımızda müşahidələr aparırıq. Gizella 6 üzərində gözəl bir nəticə əldə olunub. Gördüyünüz kimi Lapins çeşididir. Hələ yetişməsinə çox qalıb. Deməli, çeşid barədə birinci dəfə məlumat verdik. YouTube kanalımızda ətraflı video olacaq. Hələ yığılmağına qalıb. Yığılan vaxtı inşallah ki gəlib yığım prosesindən çəkiliş ediləcək. Bugünkü qonağımız mütəxəssisimiz Mədət müəllim, Rasim müəllim bir yerdə oldu. Meyvəçilik üzrə mütəxəssisimiz Mədət müəllimlə də çəkilişlərimiz oldu. İnşallah istəyənlər deməli YouTube kanalımıza ətraflı videoya baxa bilərsiniz. Hər kəsə işlərində uğurlar arzulayırıq. Bu ilki çətin belə ab-havada, çətin havada, yəni yağışların çox bol olduğu vaxtda belə gözəl nəticə götürən fermerlərimiz də oldu. Hər kəsə işlərində uğurlar arzulayırıq. Arzulayıram ki, bütün ticarət elədiyimiz, eləmədiyimiz bütün fermerlər, hər kəs belə gözəl nəticələr əldə eləyə bilsinlər. İnşallah ki, hər kəsin işlərində uğurlar.